Əslində emosiyalarıma görə sizdən üzr istəyirəm. Mən bir jurnalistəm və jurnalistin belə bir daha doğrusu öz hisslərini, öz ifadələrini işinə yansıtmamalıdır, göstərməməlidir və bu jurnalistikanın prinsipi də var ki, hiss olunmamalıdır. Və mən hazırda bilirəm ki, jurnalistikanın prinsipini pozuram. Yəni çünki son günlər təqdim etdiyimiz bu icra məmurlarının özbaşınalığı xəbərləri həqiqətən də prinsiplərimi də pozmağa, prinsipləri də pozmağa vadar eləyir. Nə deyə bilərəm? Yəni, çoxdur, siyahı çoxdur. Əslində, burada bəlkə bu qədər emosional olmanın səbəbi ondan ibarətdir ki, ətrafında kifayət qədər yəni, bu yardıma ehtiyacı olan şəxslər var. Və bu şəxslər bilirəm ki, necə səbirsizliklə həmin ərzağın yolunu gözləyirlər. Düzdür, hazırda bəlkə bu mənim üçün axırıncı bir efir ola bilər. Çünki mən bu kanalın işçisiyəm və bu platformadan bu fikirləri çatdırıram və aydındır başa düşürəm ki, mənim bu fikirlərim rəhbərli tərəfindən xoş qarşılanmaya bilər. Amma əgər mənim üçün belə bir fürsət düşübsə, belə bir imkan varsa, mən bu platformadan o şəxslərə, o harınlanmış məmurlara demək istəyirəm ki, haram olsun. Çünki bu qədər insanların belə bir çətin dövrdə, belə bir viruslu, bəlalı dövrdə həmin şəxslərin bir tikə çörəyinə göz dikirsin. Allah gözünüzü doydursun. Əgər toymasa belə, hazırda gedişat onu göstərir ki, geçdiniz, həbsdə doyacaq gözünüz. Mayın 5-də ARB24 kanalının efirində maraqlanlar yaşanıb. Belə ki, kanalın Nə Baş Verir verilişinin efirində aparıcı xanım Şəhla Vəliyeva milyonlara sahib rüşvətxor məmurları və gündəlik ərzağa möhtac olan insanları müqayisə edərkən, emosiyalarını cilovlaya bilməyib. Və şəxsən, mən sizə bu xəbəri təqdim edəndə utanıram və bu harınlamış məmurlara demək istəyirəm ki, haramınız olsun. Bu ac insanların bir tikə çörəyinə göz dikirsiniz. Allah gözünüzü doydursun. Əgər doymasa belə, geç-tez həbsdə doyacaq gözünüz kimi sərt ifadələrlə canlı efirdən ölkəni başına almış korrupsiya rüşvətə məmur özbaşınalığına qarşı sərt reaksiya verib və eyni zamanda emosiyalarına görə üzr istəyərək başa düşürəm ki, bu mənim sonuncu efirim ola bilər sözləri ilə diqqət çəkib. Onunla eyni efri bölüşən həmkarı isə ona Şəhla, emosiyalarını başa düşürəm, amma sən bir az sakitləş, mən efri davam etdirəcəm deyərək vəziyyəti nəzarət almağa çalışıb. Kanal 13 olaraq hökumətə aid media platformasından birində emosional olmasına baxmayaraq, həm də olduqca cəsarətli çıxış edən həmkarımızı dəstəkləyirik. Müəllif hüquqlarını pozmaq təhlükəsinə görə verilişin etiraz dolu hissələrini tam yayımlaya bilməsək də, ARB24-ün Nə Baş Verir verilişinin mayın 5-də efirə getmiş buraxılışının tam linkini şərh bölməsində yerləşdiririk. Az əvvəl siz ekranda da siyahları gördünüz. Bilmirəm, villasını mı deyim, bilmirəm, mənzilini mi deyim, bilmirəm, biznes obyektlərini mi deyim. Yəni, adi siz ekranlarda yəqin ki, gördünüz oğlunun avtomobil kolleksiyasını. Burada yer alan, kolleksiyada yer alan avtomobillərin adlarını bəlkə çoxları heç görməyib. Sadəcə olaraq adlarını eşidib. Hətta bir faktı da diqqətinizə çatdırım. Bir müddət kütləvi informasiya vasitələrində belə bir xəbər yayılmışdı. Sözü gedən şəxslə bağlı, yəni William Hacıyevlə bağlı belə bir məlumat var idi ki, İmişlidə şəkər zavodunda, yataqxanada, kirayədə yaşayır. Aylıq 124 manat kirayə haqqı ödəməklə yanaşır, yaşayır və bu açıqlama düzünü desəm, çox təəccübləndirdi. Yəni, ona görə təəccübləndirdi ki, görəsən, belə bir iddianı irəli sürmək, belə bir açıqlama verərkən, William Hacıyev heç utanıbmı? Şəxsən, mən hazırda bu xəbəri indi təqdim edəndə utanıram. Yəni, utanıram ki, bu qədər ərzaq yardımına ehtiyacı olan şəxslər var və bu şəxslər hazırda ərzaq yardımının yolunu gözləyir, amma harınlamış məmurlar onların bu payına sahib çıxırlar. Əslində, emosiyalarıma görə sizdən üzr istəyirəm. Mən bir jurnalistəm və jurnalistin belə bir, daha doğrusu, öz hisslərini, öz ifadələrini işinə yansıtmamalıdır, göstərməməlidir və bu jurnalistikanın prinsipi də var ki, hiss olunmamalıdır. Və mən hazırda bilirəm ki, jurnalistikanın prinsipini pozuram. Yəni, çünki son günlər təqdim etdiyimiz bu icra məmurlarının özbaşınalığı xəbərləri həqiqətən də prinsiplərimi də pozmağa, prinsipləri də pozmağa vadar eləyir. Nə deyə bilərəm? Yəni, çoxdur, siyahı çoxdur. Əslində, burada bəlkə bu qədər emosional olmanın səbəbi ondan ibarətdir ki, ətrafında kifayət qədər, yəni, bu yardıma ehtiyacı olan şəxslər var.
Və bu şəxslər bilirəm ki, necə səbirsizliklə həmin ərzağın yolunu gözləyirlər. Düzdür, hazırda bəlkə mənim üçün axırıncı bir efir ola bilər. Çünki mən bu kanalın işçisiyəm və bu platformadan bu fikirləri çatdırıram və aydın da başa düşürəm ki, mənim bu fikirlərim rəhbərli tərəfindən xoş qarşılanmaya bilər. Amma əgər mənim üçün belə bir fürsət düşübsə, belə bir imkan varsa, mən bu platformadan o şəxslərə, o harınlanmış məmurlara demək istəyirəm ki, haram olsun. Çünki bu qədər insanların belə bir çətin dövrdə, belə bir viruslu, bəlalı dövrdə həmin şəxslərin bir tikə çörəyinə göz dikirsiniz. Allah gözünüzü doydursun. Əgər doymasa belə, hazırda gedişat onu göstərir ki, gecdiz həbsdə doyacaq gözünüz. Şəhla, mən sənə başa düşürəm, bu siyahının qarşısında ümumiyyətlə susub qalmaq çox çətindir, emosiyalarım ona görə də başa düşüləndir. Sən istəyirsən, biraz sakitləş, mən sözü gedən şəxslə bağlı xəbəri davam elətdirmək istəyirəm. William Hacıyev 1999-cu ildən icra hakimiyyəti sistemində çalışır.